Yoldaş olub bir tülkü bir aslana, mehribanlıq göstərdi daim ona. Göstərdi aslana qulluq, hörməti, yoldaşlığı, dostluğu, sədaqəti artırdı tülkünün. Hər axşam səhər edilmirmiş bunlar boş yerə hədər. Çəkirmiş tülkü əqli gizli plan, ölməliymiş, məhv olmalıymış aslan. Bir gün tülkü başladı asta-asta planını keçirməyə həyata. Gəlib dedi, ey şahi heyvanların, meşəni basıb sənin qohumların. Hamı deyir aslanla dolub meşə, görən mat qalır belə işə. Heç heyvanda bu qədər tamah olar, biz görmüşük meşədə bir şah olar. Belə getsə hər yan aslanla dolar, bilmirəm şah sənsən, yayınki olar. Çox əlləşib tülkülələ tökdü tər, bu ağla sığmaz planı bir təhər, saldı aslanın o çürük beyninə. Həmzin solmağın almadan eyninə, başladı şirləri bir qırmağa, xurd-xəşil edib belin sındırmağa. Aslan ikən dönüb oldu əjdaha, ondan başqa aslan qalmadı daha. Biri qaçıb getdi başqa meşiyə, biri çəkildi bir xəlvət guşiyə. Çəkildilər səhraya, çölə, dağa, aslan oldu meşəyə sahib, ağa. Tülkü bunu görüb girişdi işə, səhəri gün tülkü ilə doldu meşə. Vəzir, vəkil, əyyanlar oldu tülkü, xəzinəni sayanlar oldu tülkü, dərə xəlvət oldu tülkü lələ bəy. Bundan sonra bəs nələr oldu görək? Aslan yavaş-yavaş ömür sürürdü, hara baxırdısa tülkü görürdü. Tülkü olmuşdu daha baş vəzirdi, bir gün bağda şahla qoşa gəzirdi. Birdən bir sərçə gəlib girdi bağa, uçub qondu qarşıdakı budağa. Dedi aslana, ey şahların şahı, götürdün üstünə böyük günahı. Millət qanın axıtmısan əlinə, heç baxmadan qoca, uşaq, gəlinə, saldın millətini sən pərən-pərən. Bu mu idi təkcə əlindən gələn? Gördün neçə soydaşının məhvini. Aslan başa düşdü kobud səhvini. Asta-asta qalxıb irəli gəldi, qanlı gözləri meydana zilləndi. Gördü ki tülkü doluşub meydana, imkan verməyirlər ki qımıldana. Bu boyda meydanda ta üzübəri, dalğalanır tülkülərin ləşkəri. Yaxşı ki o tülkü deyildi, şirdi. Artıb qəzəblənib nərə çəkirdi. Tülkülərsə çoxdur, kəmənd atdılar. Aslanın əl-qolun yaman tutdular. Çəkib onu taxtdan saldılar yerə, bağladılar ortada yoğun tirə. Gəlib sözə başladı tülkü başı, dedi gərək kəsilsin şirin başı. Əvvəl onun bütün tükü yolunsun, sonra da meydanda edam olunsun. Tülkünün ağzından qurtaracaq sözü, meydana baxanda dörd oldu gözü. Demə şahın bayaq çəkdiyi nərə, çatıb dağda daşda təmamən şirə. Onlar da yığılıb gəliblər köməyə, baxıb görüblər şah düşüb tələyə. Tülkü qoşunun üstünü aldılar, qırıb töküb pərən-pərən saldılar. Şahı kəndirlərdən etdilər azad, hamısı sevindi, hamı oldu şad. Şah yaxınlaşıb yaralı qadına, dedi yaraşmıyor aslan adına, verdiyim əziyyət, verdiyim zillət. Şah edərmi xalqa qarşı cinayət? Mən sizlərə şahlıq edə bilmədim, döyüş meydanına gedə bilmədim. Sən qadınkən almısan ağır yara, məni kişiykən çəkirdilər dara. Qadın dedi,
Olan oldu bir dayan, xalqın sənə, sən də xalqa arxalan, adil şah ol bundan sonra fikirləş, xalq səninlə, sən də xalqınla birləş. O ki qaldı mən qadınam sən kişi, yadına sal, babaları, keçmişi, atalar söyləyib, sən də qulaq as. Aslanın erkəyi dişisi olmaz.